Bir çox qadınlar bilmirlər ki, məsələn, əri onu döyürsə, bu onun hüquq pozuntusudur. Zorakılığa məruz qalmaq normallaşdırılıb bizim cəmiyyətdə və bu normallaşdırma ona mane olur ki, o hüquqları barəsində getsin kiməsə müraciət eləsin. Qadınların ədalət mühakiməsinə çatımlılığı ilə bağlı mən ümumi əngəllərdən danışacağam ki, hansılarla qadınlar deməli rastlaşırlar və eyni zamanda ədalət mühakiməsi zənciri konsepti üzrə sizə mərhələ-mərhələ, yəni bu deməli hər hansı bir hüquqlarımız pozulanda və yaxud hər hansı bir mübahisəmiz yarananda bu məsələnin həlli üçün ilk dəfə hüquq sistemi ilə rastlaşdığımız andan ta ki məsələmiz həll olunana qədər keçdiyimiz müəyyən bir müddət ərzindəki o yol ədalət mühakiməsi konsepti çərçivəsindən bir-bir halqa-halqa, mərhələ-mərhələ baxacağıq ki, qadınlar hansı əngəllərlə rastlaşırlar. Və ümumilikdə belə qadınların rastlaşdıqları əngəllər sosial, mədəni, iqtisadi və hüquqi əngəllərə biz bölə bilərik. Və bu əngəllər, yəni bütün prosedur boyu, hüquq prosesi boyu onlardan davam eləyir. Təsəvvür eləyək ki, belə bir sadə bir şey ki, məsələn, təsəvvür eləyək ki, bir qadının, məsələn, İradə, o məişət zorakılığına məruz qalıb və bununla bağlı kömək istəyir və hüquqların pozuntusunu aradan qaldırmaq istəyir. Deməli, ilk proses nə olacaq? İcraatın başlanması. Düzdürmü? İcraatın başlanması. Qısaldım belə. İcraatın başlanması üçün qadına nə lazımdır? Birincisi, o bilməlidir ki, o hüquqları nədir? Bir çox qadınlar bilmirlər ki, məsələn, əri onu döyürsə, bu onun hüquq pozuntusudur. Zorakılığa məruz qalmaq normallaşdırılıb bizim cəmiyyətdə və bu normallaşdırma ona mane olur ki, o hüquqları barəsində getsin kiməsə müraciət eləsin. Və yaxud başqa bir keys, məsələn, şəxsən mənə zərər çəkmiş, demişdi ki, mənim ərimin icazəsi olmadan mən evdən çıxa bilərəm. Yəni, o dərəcədə, yəni, yetkinlik yaşına çatmış şəxs, qadın, bilmir ki, ərinin icazəsi olmadan da o evdən çıxa bilər, öz hüquqlarının müdafiəsi üçün gedə bilər. Ona görə birinci biz ilk növbədə, yəni icraatın bu başlanmasına qədər hətta deyərdik, məlumatsızlıqla. Birinci bizim deməli əngəlimiz məlumatsızlıqdır. Bu məlumatsızlıq hüquqları barəsindədir, həm də bu məlumatsızlıq hüquq müdafiə vasitələri barəsindədir ki, hansı kimə müraciət etməlidir, hara getməlidir, necə olmalıdır. Və bu sonrakı prosedurlarda da baş verir. Bəzən məsələn biz deyirik ki, onun evdə niyə şikayət eləmirdi? Qadın onun evdə niyə şikayət eləmirdi? Onun evdə məlumatsız idi. Məlumatı yox idi. Və biz bunu necə aradan qaldıra bilərik? Vətəndaş cəmiyyəti üzvləri, jurnalistlər, müxtəlif şəxslər, vəkillər və hüquqşünaslar biz qadınların məlumatlandırılması və maarifləndirilməsinə məşğul ola bilərik ki, onlar hüquqları nədən ibarətdir və hansı hüquqi müdafiə vasitələri var ki, onlar müraciət edə bilərlər və davam edə bilərlər. Başqa bir məsələ, məsələn, nəqliyyat. Tutaq ki, ucqar bir kənddir. Ucqar bir kənddə yaşayan bir şəxsin şəhər mərkəzinə gəlməsi bu problemlidir, resurs məsələsidir. Kişi üçün də, qadın üçün. Amma təsəvvür eləyin ki, qadın bütün günü evdədir, ev işlərini görür, uşaqlara baxır, hə? Kişinin isə işi, məsələn, ayda bir dəfə, 2 dəfə gəlir rayon mərkəzinə. Ola bilər ki, maşını da var, hə? Onun hansının daha rahatdır şəhərə gəlib çıxmağı, hansı daha tez çıxacaq və gedib, yəni, öz hüquqlarını müdafiə edəcək. Əlbəttə ki, kişi üçün bu daha asan olacaq. Qadının istəgəl bunun, məsələn, qarşısını kəsən məsələlərdən biri stigmatizasiya, damğalanması. Cavan gəlindir, evdən tək çıxıb gedib polis idarələrində onun nə işi var? Bütün günü polis idarəsindən çıxmır, şikayət alıcı verir və bu damğalanma özü ikinci, yəni, deməli, resurs, nəqliyyat və resursla bağlı bir məsələni də deyəcəm. Plus onun damğalanması. Yəni qadın öz hüquqları uğrunda mübarizə aparırsa, onun damğalanması çox normaldır. Yəni bir kişi bir polis idarəsindən girir, çıxırsa, onun haqqında heç kim əxlaqsızdır, pis kişidir, belə sözləri işlətməyəcək. Və bu damğalama qadınların, yəni ki, gəlib hər hansı bir icraatı başlamaq, hüquq proseslərdə başlaması üçün ciddi maneəyə gətirib çıxacaq. Digər resurs məsələlərindən biz deyəndə vaxt. Qadınlar dünyada ən çox
vaxt kasıblığı yaşayan insanlardır. Yəni səhər yuxudan durandan axşam yatana qədər o işləyir. Haqqı ödənilməyən əməklə məşğuldur. Və onun boş vaxtı varmı? Uşaqları məsələn kimin yanında qoyacaq, gedəcək polis bölməsinə, məhkəməyə öz hüquqlarını müdafiə edib. Kişiyə rahatdır. O çıxacaq, gedəcək və uzaqbaşı işdən cəza alacaq. Maksimum budur. Və öz hüquqları ilə daha rahat məşğul olacaq, nəinki qadın. Yəni bu baxımdan vaxt resursudur, pul məsələsidir. Məsələn, rüsum, məsələn, haqqı ödənilməyən əməklə daha çox kim məşğul olur dedik qadındır və onun rüsumları ödəməsi və yaxud vəkil orderinin alınması hansına daha çox çətin olacaq sayı cəhətdən? Qadına daha çox çətin olacaq. Çünki onun resursları məhduddur. Çünki baxmayaraq ki, o kişinin karyerasına yəni investisiya qoyur, ömrü boyu işləyir. Onun üçün paltarını yuyur, uşaqlarına baxır, qarnını tox saxlayır. Kişi isə özünə kapital yığır, karyerasını qurur, maaş alır. Gələcəkdə də pensiya alır. Qadın isə yalnız 100 neçə manatlıq sosial müavinətdən asılı qalır. Yəni bu resurslar qadınların ədalət mühakiməsinə başlayana dək, belə yazaq hətta ki, başlayana dək, yəni icraatın başlamasına qədər onların qarşılaşdığı əngəllər kimi belə bir deyə bilərik. Qadın bütün bu əngəlləri aşdı, birtəhər ona dedilər, pis qadındır, əxlaqsızdır, gedir polisdən çıxmır və gəldi çıxdı polis bölməsinə. Polis bölməsində hamısı kişidir. Gender şöbəsi yoxdur. Ona gender həssas yanaşacaq heç kim yoxdur. Və həmin bölmədə, yəni qadını başa düşəcək, yəni hamısı kişilərdir, məsələn, kişilər yazır. Və onu başa düşəcək insanlar, onu yəni özünü rahat hiss edə biləcəyi bir mühit yoxdur. Azərbaycanda xüsusilə də sən çoxlu kişi olan yerə gedirsənsə, tək qadın, bunun nə olduğunu hər kəs bilir. Və qadınların təmsil olunmaması həm polis, həm prokurorluq orqanlarında, məhkəmə orqanlarında bu qadınların ədalət mühakiməsinə çatanlığına ciddi maneə törədir ki, orada o məsələn ekspertdir. Biz cinsi zorakılıqla bağlı işlərdə məsələn son işlərin birində yəni qadın kişi ekspert tərəfindən müayinə olunmuşdu. Zorlanmaya məruz qalan qadın. Yəni onun üçün bu nə qədər travmatikdir. O xahiş edə bilirmi ki, mən polis ifadəmi alsın? Bəzən bir neçə nəfər belə oturur bir otaqda və qadından ifadə aldır. Və hər kəs eşidir ki, ona haqqında danışır. Yəni gender həssas yanaşmanın olmaması və yaxud gəlir stereotiplər qərəzlə rastlaşır. Məsələn, yəqin arva nəsə demisən də, yəqin nəsə düzgün eləməmsən, ona görə döyüb səni. Neynəmişdin? Günahlandırma. Zərər çəkmiş şəxsdən biz həmişə təqsirləndirilən şəxsin təqsirsizlik prezumpsiyasından danışırıq. Amma heç vaxt zərər çəkmiş şəxslərin təqsirsizlik prezumpsiyasından danışmırıq. Məişət zorakılığına məruz qalan, bir çox zorakılığa, seksual zorakılığa məruz qalan qadınların təqsirsizlik prezumpsiyası pozulur. Onlar deyirlər ki, sən gecə vaxtı küçədə nə gəzirdin? Neçə 10 ildir niyə dözürdün? Yəqin sənin aranda onunla bir problem var və onu sən şərləmək istəyirsən. Və bu cür yəni stereotiplər, qərəzlilik, məsələn baxmayaraq ki, dünyada bir araşdırmaya görə, aparılmış bir araşdırmaya görə cəmi 2% işlərdə qadınların zorlanma ilə bağlı yalan ifadələri olub, 98% həqiqətdir. Amma böyük əksəriyyət zorlanma işlərində, məsələn, orada hesab olunur ki, yəqin qadın yalandan deyir, yəqin qadın uydurub, o müqavimət göstərməyib. Məsələn, ola bilər ki, qadın donub qala bilər də zorlanma işində, travma keçirə bilər. Və yox, o ona müqavimət göstərməli idi, ideal zərər çəkmiş olmalıdır. Yəni, o dərhal gəlib məlumat verməlidir. Üstündən bir ay keçib niyə gəlmirsən indi şikayət edirsən. Yəni bax bu stereotiplər, bu qərəzlilik ona gətirib çıxarır ki, qadınlar davam etmirlər. Hər hansı bir mərhələdə bu işin başını atırlar da belə deyək. Digər məsələlər risklərin dəyərləndirilməməsi. Risklər qiymətləndirilməsi. Məsələn, həmin o iradə gəldi və deyir ki, mən 10 ildir zorakılığa məruz qalıram. Hər gün mənim qonşularım eşidir ki, hər il mənim qonşularım eşidir ki, bizim evdən səslər gəlir. Evdə balaca uşaqlar var və yaxud o qadının özünün hamiləliyi var. Və
nəm içib gəlir, çəkib gəlir, su istifadə edir, qumarbazdır və s. Bu hadisələr risk dəyərləndirməsindən keçmir. Yəni nə deməkdir? Bizim belə bir hüquq sistemində belə bir şey var ki, ilk dəfə pozuntu törədən şəxs, əgər iş gedirsə məsələn məhkəməyə, işə baxılırsa, bəlkə zorakılıq işlərində nə deyilir? Deyir ki, bu məsələn ilk dəfə cinayət törədən şəxsdir. Bəlkə zorakılıq işlərində biz ilk dəfə cinayət törədən şəxs sözünü istifadə etməməliyik. Biz bu araşdırmalıyıq ki, ümumiyyətlə bu məsələn 10 il ərzində həqiqətənmi davam edirdi? Onun qonşuları nə deyir? Onun qohumları nə deyir? Yəni düzdür, bəzən ola bilər ki, şəxs çox belə ideal özünü yaxşı aparır və cəmiyyətdə yaxşı tanınır. Zorakılığa ancaq evdədir. Amma hər bir halda biz bununla bağlı hər hansı bir, yəni sübutlar toplaya bilərik və riskləri, yəni dəyərləndirmək də ki, nəzərə dediyim kimi də şəxsin, yəni belə deyək, məsələn bir neçə dəfə olub ki, şikayətlər olub, qonşular deyir ki, belə hadisə baş veribdir. Və məsələn iş yerini itirmiş ola bilər ki, hansı ki təzəki işini itirib və o bunu da yəni aqressiv qarşılayır və bütün aqressiyasını qadına tökür. Bunları nəzərə alıb polis nə etməlidir? Qabaqlayıcı tədbir görməlidir ki, qadına qarşı daha çox zorakılıq törədilə bilərdi. Və həmin bununla bağlı məsələn bir çox ölkələrdə müsbət yəni təcrübələr ondan ibarətdir ki, o polis bölmələrində belə bir anketlər olur və o anketlərlə yazırlar ki, məsələn içki aludəçisidirmi? Məsələn bunu biz də eləyirik, amma məsələn evdə azyaşlı uşaqların yanında o zorakılıq törədibmi? Son illər zorakılığı daha da artıbmı? Çünki yəni məsələn əvvəllər daha belə psixoloji zorakılıq idi, sonra nə bilim qolundan basır, sonra itələyir, sonra döydü, sonra izləri qaldı. Yəni getdikcə aqressiya artırmı? Getdikcə aqressiya artırsa bu o deməkdir ki, və yaxud vəhşicəsinə döyüb. Məsələn bizim o işlərdən birində ağacla döyülmüşdü, vəhşicəsinə döymüşdü. Bu cür döyülmə onu göstərdi ki, o adam onu öldürə bilər və həqiqətən də adam onu öldürdü. Və bu riski biz dəyərləndirəndə o zaman deməli həmin şəxsin qarşısına alıb və daha qadın təhlükəsizliyi ilə bağlı və uşaqların təhlükəsizliyi ilə bağlı tədbirlər görürük. Barışdırmaq ciddi bir problemdir, mediasiya ciddi problemlərdən biridir ki, qadını hədəfə çevirir. Çünki qadın gəlir evə deyir ki, polis mənə dedi ki, sənin şikayətin olmasa o işi aparmayacaq. Şikayətin olmasa o işi aparmayacaqsa, deməli bütün iş kimdən asılıdır? Qadından. Qadın çevrilir hədəfə. Mən sənin başını kəsəcəm, mən səni öldürəcəm, get o şikayətini geri götür. Və həmin o şikayətini geri götürmürsə, deməli qadına qarşı zorakılıq törədə bilər və bizdə həm məcəllədə, İnzibati Xətalı Məcəlləsində, həm Cinayət Məcəlləsində barışdırmaqla bağlı, yəni barışdırmanın icraatın xitamına gətirib çıxarması qadını hədəfə çevirir. Bu qadın üçün ciddi bir əngəldir. Hətta o müddəa qala-qala da belə bizim polis, prokurorluq və məhkəmə orqanları işi davam etdirə bilərlər. Necə etdirə bilərlər? Onlar yoxlaya bilərlər ki, bəlkə təhdid var idi. Qadın öz iradəsi ilə vermişdirmi bu barışma ərizəsini və s. Bizdə bu yoxlanılmır. Onların maraqlı deyil. İş bitsin və mənim icraatımda azalsın və s. Mənə başqa heç nə lazım deyil. Yəni bu cəhətdən mediasiya prosesləri özləri, məsələn, boşanmaya gedən, indi hal-hazırda boşanma ilə bağlı. Okey, mediasiya olsun deyək, hə? Amma ki, mediasiya prosesinə gedən insan bir çox hallarda, ümumiyyətlə Azərbaycanda boşanmaların böyük əksəriyyəti zorakılıqdan irəli gəlir. Və zorakılıq hallarında, məişət zorakılıq hallarında düzgün deyək ki, mediasiya olsun. Yəni mediasiya prosesi məişət zorakılıq halında, yəni təcrübə göstərir və araşdırma göstərir ki, göstərir ki, yəni gətirib o sonunda qadınların qətllərinə gətirib çıxar və daha çox problemlərə gətirib çıxarır. Daha sonra araşdırma prosesində biz ikinci deməli məlumatsızlıqla bağlı yenidən nə məlumatsızlığıdır? Mən bilmirəm ki, proses necə başlayacaq,
hansı mərhələ üzrə davam edəcək və necə bitəcək? Bu məlumatsızlığın aradan qaldırılması polisin, prokurorluq orqanlarının işidir ki, qadın məlumat versin ki, bu prosedur nə qədər olacaq və necə olacaq? Qadına aydın olmalıdır. Və əgər onun vəkili varsa, vəkil özü ona və ya hüquqşünası və ya ona yardım göstərən şəxslər bu prosedur barəsində ona kifayət qədər məlumat bir dəfəyə başa düşməksə ona 3 dəfə, 5 dəfə başa salmaq lazımdır ki, prosedur necə olacaq, onu nə gözləyir qarşıda. Çünki bunu bilməyəndə qadın üçün o fikirləşir ki, elə 1 günə, 5 günə, 10 günə həll olunacaq da. Bəzən biz bilirik ki, o prosedurda nə qədər süründürməçilik və uzunçuluq ola bilər. Biz ən azından minimal və yaxud biliriksə praktikada nədir, o müddətləri və s. başa salmaq olar. Süründürməçilik bariyerlərdən biridir. Süründürməçilik yəni uzadı davam edən prosedurlar. Məişət zorakılığı işlərində, qadınlara qarşı zorakılıq işlərində prosedurlar sadələşdirilmiş olmalıdır. Yəni ki, biz getdik daha qısa müddətə məsələ həll olunmalıdır. Çünki təsəvvür edin, bir çox hallarda qadınların iqtisadi azadlığı olmur. Onlar kimdənsə asılı bir vəziyyətdədirlər. Uşaqları onun üstündədir. Ömrü boyu işləməyən adam ayrıldı. İndi o gedir, hardasa süpürgəçi işləyir, hardasa təmizlikçi və ya satıcı işləyir, kirayəni verməlidir. Uşaqların aliment məsələsi həll olunacaq, o ödəniləcək, ödənilməyəcək, o digər problemdir. Və bu prosedurların da süründürülməsi və uzadılması ona gətirib çıxarır, bezir. Artıq qadın istəmirəm. Və bütün bu maneələr ki, ələkdən keçirə-keçirə bir çox qadınları, yəni o çatımlılığını mane olur, saxlayır və onlar öz hüquqları uğrunda mübarizə aparmır. Korrupsiya halları. Korrupsiya halları daha çox pul kimdədir? Kişidədir. Daha çox demək korrupsiya öz xeyrinə kim istifadə edəcək? Kişi istifadə edəcək. Və korrupsiya özü ciddi, yəni araşdırma prosesində qadınlar baxımından maneə törədir. Digər bir məsələ işlərin idarə olunması və məhkəmə prosedurları, məhkəmə zallarının idarə olunmasında qadınların rastlaşdığı əngəllər. Məsələn, məhkəmə zalında şəxs qadını təhqir eləyir, məsələn, zərər çəkmişi təhqir eləyir, ona göz ağardır, yəni ona bir təzyiq edici bir hərəkətlər eləyir və məhkəmə ona müdaxilə eləmir. Məhkəmə ona müdaxilə eləmirsə, genidir həssas yanaşma sərgiləmir. Və yaxud da ki, onları məsələn mühafizə orderləri verərkən və yaxud polis bölmələrində gətirirlər və üzləşdirirlər. Bu üzləşdirmə həddindən artıq zərər çəkmişlər üçün travmatikdir. Yəni o bir dəfə travma yaşayır və onun üzərinə bir də polis, məhkəmə, hüquq mühafizə orqanlarında təkrar travmanı alır. Təkrar travmanı alır, buna revictimization, təkrar qurbanlaşdırma, belə bəlkə tərcümə etmək olar. Və üstəgəl, məsələn, o dediyim o polisin, hakimin sualları ola bilər ki, günahlandırmaq ki, sən niyə şikayət eləmirdin falan. Bu da onun ikincili secondary victimization, yəni ikincili qurbanlaşdırmasını gətirib çıxarır ki, ikinci dəfə həm də zorbadan nə alır? Zərbə alır, travma alır, həm də kimdən zərbə alır? Hüquqlarını qoruyacaq olan şəxslərdən zərbə alır. Bir çox halda bəzən mən hətta vəkillər, hüquq müdafiəçiləri belə onların yəni çox qərəzli, gender qərəzli, stereotipli danışıqlarını görmüşəm ki, başa düşmüşəm ki, o yardımdan çox ciddi şəkildə həmin qadınlara yəni travma vurur və bunun da aradan qaldırılması, yəni ancaq maariflənmə və məlumatlanma haqqında bir pəncərə sistemi olmalıdır. Məişət zorakılığı qurbanlarına kompleks hüquqi yardım göstərməlidir. Yəni məsələn, bizdə necədir? Gedir polisə, psixoloq üçün bir başqa yerdir, sığınacaq bir başqa yerdədir, səhiyyə məsələlərini bir başqa yerdə həll eləyir və çoxlu nə bilim prokurorluq bir başqa orqan yerdə və s. və Allah. Bir pəncərə sistemi tətbiq olunması ona gətirib çıxara bilər ki, bir pəncərəyə yaxınlaşır, necə ki, asan xidmətdə və eyni yerdə onu həm psixoloq, həm sosial işçisi, həm bir vəkil məsələn təyin olunub, bir polis var, bir prokurorluqdan nümayəndə var. Yəni qadın çox qapı gəzmir. Birincisi o ünvanları bilmir. İkincisi onu heç rahat deyil, yəni o yerləri tapmır. Üçüncüsü ona çoxlu vaxt itirmək bildir ki, vaxt kasıblığı olan qadınlar üçün bu çox böyük problemdir. Və ona görə də bir pəncərə sisteminin yaradılması, yəni bu orqanların bir-biri ilə əməkdaşlığı, məişət zorakılığı işlərində bizim əngəlləri yəni azalda bilər. Mən danışdım icraatın başlanmasına qədər olan əngəllərdən, icraatın prosesində
olan əngəllər və sonra biz keçirik qərarlara. Məsələn, deməli, qərarlar verilərkən nə nəzərdə tutulur? Sanksiya tətbiq olunur. Deməli, sanksiya tətbiq olunmursa, şəxslər barışdırılırsa, şəxs əlbəttə ki, cəzasız qalır və bu cəzasızlığın nəticəsində gedir və təkrar-təkrar törədir. Bütün ağırlaşdırıcı hallar nəzərə alınmalıdır. Məişət zorakılığı özü ağırlaşdırıcı hal. Təəssüf ki, bizim qanunverici bu nəzərdə tutulmayıb, İstanbul Konvensiyasında var və Avropa Məhkəməsinin bəzi keyslərində biz bunu tapa bilərik. Deməli, şəxs əgər küçədə tanımadığı bir şəxs tərəfindən zorakılığa məruz qalsa və yaxud evin içərisində məruz qalsa, evin içindəki o zorakılıq daha ağırlaşdırıcı haldır və ağırlaşdırıcı hal olduğunu nəzərə alınmalıdır. Yəni ona sanksiyanın ən ağır tərəfini vermək lazımdır. Kompensasiya məsələləri. Bir çox hallarda qadınlar kompensasiyaya getmirlər. Ki, mənə məsələn vurulmuş psixoloji, mənəvi, fiziki və digər maksimum əmlakı bölürlər birgə nikah dövründə alınıb və s. Amma ki, bu məişət zorakılığının törədilməsinə bağlı aldıqları o sarsıntılar və hətta kompensasiya hesablanması zamanı haqqı ödənilməyən əməyə görə də kompensasiyasını tələb eləyə bilər qadın ki, mən 10 il ərzində ona pulsuz xidmət göstərmişəm, o zəhmət çəksin, həmən o işlərimin pulunu mənə qaytarsın. Yəni, onu belə qadının tələb eləmə hüququ var və məhkəmələr bununla bağlı qərarlar verərkən də o kompensasiyaları nəzərə almalıdır ki, o pulsuz əmək təmin olunsun. İşləri, məsələn, getdik, çıxdıq, bəxtimiz gətirdi, sanksiya tətbiq elədik, şəxsi həbs elədi, bizə nə bilim kompensasiya tutdu, uşaqlar varsa aliment tutdu, növbəti problem. Qərarlar həmişə icra olunurmu? Deyək ki, həbs icra olunur. Alimenti qadın həmişə ala bilirmi? Kompensasiyanı həmişə ala bilirmi? Ala bilmir. Ala bilmirsə nə problemi yaranır? Qərarların icrası. Qərar icra olunmursa, qərar mövcud deyil. Ədalət mühakiməsinə deməli biz çata bilmədik. Dayandı ədalət mühakiməsi. Başqa bir məsələ, amnistiya aktları. Yaxşı şeydir, hə? Amnistiya düşür, cəmaət buraxılır. Amma amnistiya aktlarında nəzər tutulmalıdır ki, gender cinayətləri törədilmiş şəxslərə tətbiq olunmasın. Azərbaycanda bu varmı? Biz əgər amnistiya aktlarına baxsaq, məsələn, yüngül xəsarət yetirməni, sağlamlığa zərər vurma ilə bağlı şəxs düşüb, nə bilim, 1 il yatıb və yaxud 10 gündür, 15 gündür və yaxud heç gedəcəkdir həbsə, amnistiya aktı çıxdı və ura o qayıtdı həmin o qadının yanına və onun yenə də gününü göy əskiyə döndərməyə. Yəni, biz nəzərə almalıyıq ki, yəni, prosesdən sonra və yaxud həbsdən çıxır şəxs. Həbsdən çıxması barəsində qadına məlumat gedirmi ki, həmin şəxs 3 il əvvəl olub, həmin şəxs çıxır, sənə problem yarada bilər. Buna hazır ol və buna o ətrafdakı o qadının təhlükəsizliyi ilə bağlı dövlət orqanları özləri də hazır olmalıdır ki, onu hər şey gözləmək olur, şəxs həbsdən çıxır. Digər məsələ isə proqramlar. Ən son mərhələdə biz aqressorla, zorba ilə aparılan proqramları görmürük. Yəni, onlarla iş aparılmır ki, qeyri-zoraki davranış, qeyri-zoraki ünsiyyət öyrədilsin. Məsələn, bir sıra dövlətlərin təcrübəsinə biz baxanda görə bilirik ki, stereotipləri kişilərdə dəyişməyə bilərik. Həmin o şəxslərdə biz onların mizoginist və yaxud patriarxal baxışlarını təsir etməyə bilərik. Və yaxud onlar psixoloji yardıma hazır deyillərsə, o ona təsir eləməyəcək. Yəni, çox az effekti olacaq. Amma onlara necə aqressiyasını idarə eləyə bilər, bunu öyrədə bilərik. Və bunu öyrədəndə daha çox nəticə əldə edə bilərik və təəssüf ki, həmin o aqressorlarda belə bir iş aparılmır və başdan ta sona qədər gəlib çatırıq və çoxlu əngəllərlə rastlaşdıqca da çox az qadın qalır və yaxud da bəzən heç o mübarizəni sona dək aparacaq qadın qalmır, təəssüf ki. Amma biz nə edə bilərik? Siz, biz, hər birimiz onları məlumatlandırmaq, dəstək olmaq, günahlandırmamaq, qınamamaq, haqlı olduğunu söyləməklə ona birincisi o mənəvi dəstəyi verib və gücümüz çatandan nəyə bacarıqsa, hər hansı bir məlumatla yönəltməklə belə biz onlara kömək edə bilərik ki,
hər müvəffəqiyyətli, həm hər uğurlu hekayə qadınların o əngəlləri aşmasına üçün bir o təcrübələrin yaranmasına, bu təcrübələrə bir işıq yaranmasına da, işıq saçmasına kömək eləyir və düşünürəm ki, biz hər birimiz bu işə kömək dəstəyi ola bilərik. Təşəkkür edirəm diqqətiniz üçün. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.